Sana olarak çok 10 yıl ben şikayet etmemin fark olmadı. Yani öz başlarlık oldu ki bu ülkede oldu. Yani öz bildiler yerlediler. Nihayet ki ben 10 yıl şikayet edildiğinden sonra bir tane de 60 metre mesafe olan gazı özüm öz vesayeti mesela. Yani bancıdan evladım koca götürdü oğlum. Çektirdi. İndi o zulüm, zulümle buraya o gazı. O Azerbaycan'a da yazılı göndermişim ben ki yani benim oğlum bu kadar sıkıntını iki tane koca pensiyasız almayan ananı atanı sağlayır, aile, öz ailesi sağlayan benim üzülümle hele üstelik de gidip bancıdan koy götürür ki üstelik gazını çeksin gayri kanunu yani sanırsın ki onu çekmezdi vaiz ailesi hiç bakılmadı şikayet, onu şikayet, ben ne kadar şikayet edemedim ki buna bakılsın yani bu kadar derebeyli olan yerde. Ben esprinsi, ben bir defa da mektup yazmışam ki beni vatandaşlıkla silinsesinler. Yani bir gaz diyor ki, o kadar şikayetler var. Bir tane gazı ben o yıla her, benim ömrüm ne kadar ki bu şikayetleri edeyim, herhalde edemedim mesela. Yani budur. Yani uzun müddet ben bu şikayeti resmi olarak bütün o yani kurumlara göndermişim, adiyatı kurumlara göndermişim. Bakılmayıp sonra televizyon kanallarına müracaat etmişim, hiç gelmeyebilir, korkularına birbirlerine gelecek. Nihayet ki sağ olsunlar, Hürriyet TV bir defa yayınlayıp benim şikayetimi, bir de ki TV8'de çok teşekkürümü bildirim. TV8 yani benim o çığlandırıp, şimdi sonunda hiç çıkışımdı. Senin gazını seçmişsem, şimdi atacağım göstereceğiler, şimdi imkan olsa çığlandırsalar, Allah kömeleri olsun. Yani bakılmadı benim şikayetime, ben imtina eləmişəm. Yani şimdi demirəm, ben imtina eləmişəm. Vatandaşlığı, bunu bakılmır. Bir de defa benim şikayetime, yani Cənab Prezidentə göndərdiyim məktub haradasa gözlərindən yayılmışdı, gelmişdi. Ona görə icra hakiminə göndərdilər mənim şey, tapşırıq verildi ki, mənim bağlısın. Orada da Rafael Məmmədoğlu, Məmmədov adlı şəxs, Rafael Məmmədov hal-hazırda da işləyir orada. Məni 3-4 il bundan qabaq çəkdi ora, çağırdı ora ki, şikayet edirsən, dedim, bəli eləmişəm, haqlı şikayet edirəmişəm. Mənim gözümü qoşmayın bir xətta. Yani ona görə məni çağırdı. Orada idarəyə girəndən sonra, kabinetinə girəndən sonra mənə hədə qorxu gəldi. Dedi, onun qardaşım sonra öyrəndi ki, nazirliyi dəyişdi, əli hər yerə çatır. Sən yazmasın ki, şikayətim təmin edildi, altından imza qoymasın, sənin oğlanların başına oynatacağım. Mən ora bura, hətta bir dəfə də çağırdılar, bir yer var idi, adını çəkmirəm. Yəni ki, mən qorxdum düzü, məcbur oldum, bunu elədim. Yəni, mənim vəziyyətim budur. Mən, buna görə də məndən kimsə indiysə, mən bilmirəm. İncimə heç kimin haqqı yoxdur mənlə. Mən ölkə vətəndaşlığındayım. Mən ölkədən çıxarsınlar, mən çıxım gedim ailəmdə, yaşayım başqa ölkədə. Yəni mən heç bir vətəndaşı boynuma götürməyəcəm, heç bir seçkidə məsələ iştirak eləməyəcəm. Heç bir, yəni sabahki, yəni ölkənin mənim müharibə şəraitində olsa, mənim uşaqlarım getməyəcək müharibəyə, mən bu, yəni mənim şikayətimə baxılmırsa, vətəndaşlığım tanınmırsa, mən bunu məcbur qalıb, bu üzr çıxış edirəm. Sağ olun, minnətdarım.